Vekev karatenin dünyada ən populyar olan stillərindən biridir. Vekev növü digərlərinə nisbətən daha gəncdir. Bu növ 1990-cı ildə yaranıb. Yaradıcısı isə Antonio Espinosdur. Vekev yarandıqdan qısa müddət sonra dünyada populyarlaşmağa başlayıb. Hazırda 180-dən çox ölkəni və 50 milyon üzvü özündə birləşdirir. Beynəlxalq Olimpiya Komitəsi tərəfindən rəsmən tanınan yeganə karate təşkilatıdır. Vekev Olimpiya oyunlarının proqramına daxil olmağa real namizəddir. Azərbaycanda isə Vekev 1997-ci ildə yaranıb. Azərbaycan idmançıları karatenin bu növündə kifayət qədər yüksək nəticələr əldə ediblər. Azərbaycan Milli Karate Federasiyası bu 20 il ərzində demək olar ki, dünya karatesinə öz imzasını atmışdır. Bir çox beynəlxalq turnirlərdə, dünya çempionatlarında, Avropa çempionatlarında, liqa yarışlarında, respublika çempionatlarında, hər bir yarışda Azərbaycan Milli Karate Federasiyasının idmançıları dəfələrlə fəxri kürsünün ən yüksək pillələrinə yüksəlmişlər. Şəkidə də karate ən populyar idman növlərindən biridir. 20 ilə yaxındır ki, gənclər karate ilə məşğul olurlar. Bu idman növündə rayon idmançıları kifayət qədər uğur əldə ediblər. 2014-cü ildə Kənan Şahmirov və Tural Salamov Gürcüstanda keçirilən dünya çempionatında kata üzrə qızıl medal qazanıblar. Baku Open beynəlxalq turnirində isə Elnur Mustafayev gümüş medala yiyələnib. Mustafayev Elnur həmən yarışlara qatıldı və bu Milli Karate Federasiyasına üzvü komanda, milli yığma komanda üzvü seçilir. Bu ildən, yəni bu aydan Azərbaycan Milli Komanda, Milli Karate Federasiyasının milli komandasında məşğul olur. Gənclərin VKF-ə daha çox maraq göstərməsinin səbəbi isə bu növün döyüş sənətindən çox idman növü olmasıdır. Sürət məsələsi burada daha yüksəkdir. Sonra zərbələrə bayaq dediyim ki, nəzarət var, xal sistemi, hakimlik, qayda qanun, hər şey demək olar ki, əsl dünya standartlarına, dünya idmanına uyğun şəkildə təşkil olunur. Qarşıda isə Şəki karateçilərini Respublika və Avropa çempionatı gözləyir. Tural Məmmədov, Elmin Kərimov, Şəki.